Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bu gün sizlərə Biləcəri qəsəbəsində Məlik Həsənov küçəsində yola çox yaxın bir məsafədə 92, 91, 92, 170 marşrut xətlərinə çox yaxın məsafədə təxmini 2 sotun içərisində 3 otaqlı şəxsi tikili həyət evinin satışını təqdim edəcəm. Zəhmət olmasa videomuzu sona kimi izləyin. Videonun dəqiqələrində sizlərə evin qiymətini təqdim edəcəm, hörmətli izləyicilər. Qeyd elədiyim kimi ev yaxın məsafədədir. Marşrutla evin arası ayaqla təxmini 2 dəqiqəlik məsafə deyil. Yaxınlığında marketlər falan hamısı yaxın bir ərazidədir. Yerləşdiyi ərazi bir sözlə çox gözəl ərazidir. İstilik sistemi kombidir. Sayğaclar hər üçü var. Alan müştərimizin adına sayğaclar keçiriləcək. Kim istəsə domovoy qeydiyyat, yəni qeydiyyat vəsiqəsi açdırıb evə propiska, yəni qeydiyyata düşə bilər, ünvan açıla bilər. Nə sualınız olsa 070 406 83 40 070 406 83 41 nömrəmizlə bizim əlaqə nömrəmizdir. Əlaqə saxlaya bilərsiniz. Kimin satışda əmlakı varsa gəlib çəkilişini də tez zamanda satılmasına köməklik göstərər. İndi sizə evin qiymətini təqdim edirəm. Evin start başlanğıc qiyməti 95 min manatdır. Real alıcıya gəlib baxandan sonra yerindəcə qiymətdə endirim olunacaq. Zəhmət olmasa kanalımıza abunə olun, videolarımızı bəyənin, bizə dəstək olun, videomuza şərh yazmağı unutmayın.